Şəmkir rayonu İrnaşlı kəndində yas mərasimində cinayət törədilib. Kənd sakini 45 yaşlı İdris Aliyev yas mərasimində mübahisə zəminində üz nahiyəsindən bıçaqlanıb. O xəstəxanaya yerləşdirilib, vəziyyəti orta ağır qiymətləndirilir. İlkin araşdırmalar zamanı müəyyən edilib ki, hadisəni 33 yaşlı Ruslan Bağırov törədib. Hələ ki onun saxlanılması təmin olunmayıb. Hazırda Şəmkir rayon polis şöbəsinin əməkdaşları bu istiqamətdə intensiv əməliyyat axtarış tədbirləri həyata keçirir. Üst dodağın, üst damağın və dilin kəsilmiş, deşirilmiş yarası xarici qanaxma diaqnozu ilə xəstə tərəfimizdən ilkin yardım göstərilib. Təcili olaraq yaralar birinci cərrahi işlənib, qanaxma dayandırılıb. Hal-hazırda stasionar müalicəsi davam etdirilir. Həyati təhlükə yoxdur.